Həm hörmətli izləcilər, hər vaxtınız xeyir olsun. Məktəbə bacara yaxın bir ərazidə 3 otaqlı evdir. Hörmətli izləcilər, evimiz kürsülüdür, havalandırması var. Evimizin e, qeyd edim ki, kupçası var, onun qeyd edim. Deyim. Və giriş dəmir darvazası var. Həyətə maşın daxil ola bilər, amma həyətin heç saxlan bulurlar, açıq evin qarşısında saxlayırlar, darvazanın yan qarşısında saxlayırlar. Evimiz yerdən 3-4 taş kürsülüdür. Tam olaraq damı bağlıdır, həyətin üstü bağlıdır, bax gördünüz kimi bağlıdır. Kombisi var. 18 gedirəm ki evimizin bax əlavi burada şkaf yığılıb əlavə avadanlıqlar yığmaq üçün banka balon həyatda naməsi yığmaq üçün görürsüz bu belə üstü dam bağlı və təmir barmaqla vurulub Pəncərləri də reşot qal dağır balmaqlı, şəxsi tikili evdir, 3 otaqlı evdir. Hörmətli izləcilər, almaq xistirsə isə behnizi götürün, gəlin. Evimizin qiyməti elə bir qiymətdir ki, yəni vallah bina otağı, binanın üzərinə, bina evinin 1 otaqlı Leninqrad proyektli 1 otaqlı evin qiymətindədir. Çox ucuz qiymət. Yəni normal qiymətdə, yəni bu 3 otağın qiyməti normal kupçalı Gördünüz kimi evimizin kombisi quma mebel qalacaq amma kondisioner çıxacaq. Onu deyim biraz. Qabaqdan deyə bilərsiz. Evimizə indi daxil oluluq, hörmətli izləyicilər, piləkənlərlə. Baxın 4 piləkən, elə belə ki, hündürlüyündə də piləkən qalandır. 3 piləkən sayılır amma 4 4 piləkəndir. Onu yani, deyim biraz. Yəni kürsü 4 piləkən. Keçən evimizə həqiqətini çəkdim, göstərdim. Evimizə daxil olarkən baxın dəhlizindən keçəndə bax burada solda, dəhlizindən solda burada gördünüz ki, mətbəxidir. Və mətbəx mebeli e, qalacaq. Görəndiniz kimi pəncərəsı özəyətnə baxır. Bura salon yeridir. Görəndiniz kimi yaşayışlı idi, da, yəni hazır yaşayışlı evdir. Keçən evimiz yataq otağını çəkeyim. Bura evin böyük otağıdır, yəni e, böyülər üçün yataq otağıdır, görəndiniz kimi. Pəncərəsin qarşısında maya nə yox, günəş şığı düşür. Evin arxasında da keçməyə yeri var. Həmçinin evin bu arxa tərəfinə keçə bilərsiz. Bu otağın pəncərəsı ora baxır. Və yataq otağıdır, gördünüz kimi şkafı, rusman e, krebatı tam yerləşib. Cüt daşlı evimiz qeyd elimdir. Paket kırı şalı. Keçən indi evimizin qonaq otağını çək göstərəm, bir də əlavə otağa keçəcəm. Qonaq otağımıza daxil oldu hörmətli izləcilər. Qonaq otağımızda gördünüz kimi geniş qonaq otağıdır. Bu qonaq otağının böyü 7 metr olar uzuna bax görürsünüzmü? Pəncərəsi dedim kimi qarşı tərəfə böyrə baxır, keçid var olan evin görünürlər. Burada da keçən evimizin qonaq otağından bir yataq otağıdır. Keçid var. 2 İki... Otaq, 2 yataq otağı, 1 qonaq otağı ilə ibarət olan 3 otaqlı evimiz satışdadır. Pəncərəsi bu yataq otağının pəncərəsi birbaşa evin həyətinə baxır, gördünüz kimi. Mətbəxlə bu yataq otağının pəncərəsi həyətə baxır və qonaq otağının pəncərəsi, o bu yataq otağının pəncərəsi evin arxa tərəfinə baxır. Evin arxa tərəfinə keçmə olur. Evimizin də belə deyim, bəs evin təmirə ehtiyacı var necə? Yəni patoloqun gördünüz kimi eləbi ki atıbdı, ucuzvari şeylərdən vurublar 10 il bundan qabaq remont olandır. Yəni ona görə evin damı taxtadır, toldu, ondan sonra üstünə torpaqdır. Dədə babadan necə üstün çəkilib? Bax elə bir vəziyyətdədir. Evin bu tərəfinə çəkib göstərərəm sizə. Baxın, bu ev bu tərəfə evinin. Evin bu yan bərlə, burdan keçmək olar evin bərlə. Və bu qonaq otaq idi. Kupçalıdır. Xahiş edirəm kanalıma abunə olun, izləyin. Gəlin alın. Behizi götürün, gəlin alın. Belə ev axtarırsınız birlə. Buyurun, gəlin alın. Sağ olun, sağ qalın.